Şərqi Türkistan təşkilatları yaxşılıq, kən qorsaqlıq və muhabbətinin vasitəsi bolğan qurban heyti məzgildə yetim və muhtaclarını unutub qalmadı. Türkiyə və Otur Asiyadakı uyğur təşkilatları uyuşma və şəxslər qurban heyt münasibəti bilən qiyinçilik qabarlığa yardım qıldı. Uyğur Azadlıq Fondi qrupsinin bildirişçe, qrupa əzaları qurbanlığa atıqan pullarını yığış qılıb, Türkiyədə uqışda qiyinçilikə duç gəlgən uqoqçılığa, yetim və qiyinçilikə va ailələrə belgilik miqdarda pulu yanı qıldı. Bunundan başqa, Şərqi Türkistan təşkilatları və şəxslər qurban hittə qurbanlıq güşü tarqıtış və başqa türlük yardım qılış fəaliyyətlərini davamlaşdırmaqda. Amerika hükümeti Şərqi Türkistan'ki kişilik hüquq dəpsəndicilikdə rolu bar dəb qaralğan Xitay hükümetinin bir organı və sabıq işki hükümet əməldarını imargo tizimlikə kirgüzdi. Amerika Maliyyə Ministerliği qarışlıq taşqı mülkünün kontrol qılış işxanasının yazma bayanatı qarğanda caza tizimlikə kirgüzülgən oran Şincan işləb çıxırış və quruluş ətirti, yəni Biangtuan. Caza tizimlikdə ikənlikə xəbər qılınğan işki hükümet əməldarı bu oranının beşirki Pingcaroy və onun sabıq müdirlərindən biri Sünjin Long. Bayanatta caza tizimlikdə kirgüzülgən organ və şəxslə sadır qılınğan kişilik hüquq dəpsəndicilikinin Şərqi Türkistandakı Uyğur və başqa azsanlıq millətlərə qartılğanlığı, kollektiv xalığanca tutup duruş və eğir cismani cəhətdən xorlaşını öz içəgə aldığanlığı otur qoyuldu. Bayanatta Şinjan işləb çıxırış və quruluş ətirdi Şərqi Türkistandakı Xitay Kommunistik Partiyasına qarışlıq yerim hərbi təşkilat təb iniqlimi verilgən. Bu təşkilat rayonu kontrol qılış və Xitay hükümetinin rayonunun iqtisadi tərəqiyyatıqı bəlgeligən təsəvvürini yolu qoyuşqa məsul. İgilinişçə, hərbi qurulması bar bolğan Biangtuan'dan 10 neçə polkütün tərkib tapqan 14 diviziyası bar. Amerika Prezidenti Donald Trump Xitay İctimai Alaqa Supsi TikTok'ni çəkləş buyruğuğa imza qoyduğanlığını etdi. Özlərinin uzun-dömiyan TikTok'a qarşı qollandığın tədbirlərini oylaşqanlığını təkidləgən Trump, biz TikTok'ni Amerikada çəkləyimiz dedi. Trump hazır ciddi iqtisadi hüquqa ege ikənlikini təkidləb, özünün bu hüquqlarını işıltıdığanlığını, ya ki Prezidentin TikTok'ni çəkləş buyruğuğa imza qoyduğanlığını təkidildi. Trump qararını şənbi günümü rəsmiləşdiriş mümkünçiliği barlığını etdi. Germaniya 9-cı ayda Hong Kong alayıda məmuri rayonda ötküzülməkçi bolğan qanun kengişi sayılımı bir yıl keçiktirilgənin kin Hong Kong bilən ötküzü beriş kilişimini vaxtınca toxtatqanlıqını ilan qıldı. Germaniya Taşqışla Ministri Xiko Maaz yazımı bayanatı da mındaq dedi. Hong Kong hükümetinin 12 ötkücü kandidatının qanun kengişi sayılımağa qatnışını tosuş qararı və sayılımdan bir yıl keçiktirilişi Hong Kong'un hüquququ dəxil tərüz qılğanlıq. Maas bu qarar 4 paliyetçi qolğa ilanğanın kinç qırılğanlıqını körsütüb, onlarının bunundan ənsiraydıqanlıqını etdi. Maas, növətiki tərəqiyyatlağa asasən, biz Hong Kong bilən ötküzüb beriş kilişimini vaxtınca toxtutuşunu qarar qıldıq, dedi. Amerika Prezidenti Donald Trump tuncu qıtım, bu noyabrda ötküzülməkçi bolğan prezident sayılımının keçiktürülüşünü tılğaldı. Trump Twitter uçurda mundaq tep görsətdi. Vaba səbəbidən barlıq sayılıqçılığa əvətilgən elektronluq xət arqılıq bilet taşlaş usulunu qollanğan ştatlarının sanı göbəydi. Bu əhvalda 2020-ci ili tarixdiki ən kəmtük və mikirliq sayılım buludu. Bu Amerika üçün zor numuz. O, sayılıqçılığa bexətər və xatır cəm bilet taşlaqçı keçiktürülüşü dəb sordi. Amerika Prezident sayılımı 3-cü noyabr ötküzülməkçi. Sayılımını keçiktürüş hüquqi Amerika parlamentida. Ötkücülərini təşkil qıladığan Demokratlar Partisi Avam Palatasıda köp sanlıqını igəlləgəşkə, sayılımını keçiktürüş ihtimali bir qədər dövən.